Salam bağbanlar və bağ həvəskarları, hər birinizi salamlayıram. Bir müddət bundan qabaq müsabiqə elan eləmişdim Sarmaşıq Qızıl Gül'lə bağlı. Müsabiqənin şərtinə əsasən ən çox ismariş göndərən şəhr yazan şəxsə Sarmaşıq Qızıl Gül hədiyə edəcəydim. Müsabiqənin tarixini avqustun 1-nə qədər uzatmışdım, amma YouTube mənə bu videonun bağlı xəbərdarlıq elədi. Xəbərdarlıq yazdı ki, sizin hərəkətləriniz bizə şübhəli gəlir. Zəhmət olmasa şəxsiyyətinizi təsdiqləyin. Telefon vasitəsilə kod göndərdi və s. Mən də risk eləmədim. Risk eləmədim, müsabiqəni dayandırdım keçən həftənin 5-ci günü. Dayandıran kimi, saatı da yazmışam videonun üzərində. Dayandıran kimi də videonun özündə bağladım ki, şərh yazılmasın. Və başladım şərhləri saymağa. Düzü zürüm oldu, yəni gözləmirdim bu qədər şərh gələcək, 2500-ə yaxın şərh var idi. Başladım bir-bir onları YouTube səhifəsindən şərhləri Excel-ə köçürməyə. Haradasa bir 1100 ismarici köçürmüşdüm ki, bir-iki dəfə YouTube səhifəsi dondu. Ona görə məcbur qaldım başqa variantlar axtarmağa. Amma bu 1100 nəfərin içindən əsas aktiv çox yazan 3 nəfərdir. Var idi, yenə biri var idi ki, o da yazmağa çalışırdı, amma onun ismaricə elə də çox olmadı. Həmin bu 3 nəfərin ismaricilərini elə videonun üzərindən filtr vasitəsilə filtrlədim və saydım. Deməli, ən çox yazanlar kim idi? Sayalı, bir dəqiqə baxım adlarına. Sayalı Cəfərova, sonra Elli Bayramov və İbrahim Əhmədov. Amma İbrahim Əhmədov adında 2 nəfər yazırdı. Biri 2021-ci ilin mart ayında qeydiyyatdan keçib, o birisi 2019-cu ildə qeydiyyatdan keçib. Bu 2020-nin martında qeydiyyatda keçəni saymadım təbii ki, adlar eyni olsa da. Onu saymadım. Beləliklə, dostlar, ismaricilərin sayını deyirəm. Deməli, 492 ismarici yazıb Sayılı Cəfərova, 519 ismarici yazıb Elli Bayramov və 583 ismarici yazıb İbrahim Əhmədov. Yəni, qalib İbrahim Əhmədov oldu. Təbrik edirəm sən, İbrahim. Facebook vasitəsilə mənə yaz, əlaqə telefonlarımızı dəyişək. Və videoda qeyd etdiyim kimi, yəni indidəndən onu sənə verə bilmərəm, çünki yaydır kökün məhvular. Payızda görüşüb sənin güllərini sənə təqdim edəcəm. Bu videoda barədə çox tənqid elədilər. Yazırdılar ki, o nə güldü ki, ona görə bu qədər ismaric yazırlar. Həmin adamlara yazdım ki, gəlin qalibə siz də gül hədiyə edin. Heç birindən də bir səs soraq çıxmadı. Neysə, onu qoyaq bir qırağa. Növbəti müsabiqəni bu boyda uzatmayacağım, maksimum bir həftə eləyəcəm. İzləyin. İzləyin növbəti müsabiqələrdə görüşənə qədər. Bu qədər.